asker mühkem dayanır. Vətənimin mərd olsan, hansı düşmən yıxar səni, düşmənimə göz alsın. Bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir, ana yurdum Azərbaycan. Yarda vətən torpağı, uca qaldır bayrağı, sənsən elin dayağı, mərd igidin mərdəri, Azərbaycan əsgəri. Çətində hayal etən, köksündə güllər bitən, yardadır ana vətən, yerin döyüş zəncəri, Azərbaycan əsgəri. Silahlar işıq saçar, düşmənə ateş açar, ermənin qorxu qaçar, adım atmaz sən geri, Azərbaycan əsgəri. Başımızın üstündə Məmməd Əmin bayrağı, güllə qorxar gitdən, güllə tutar qorxağı. İtman keç, yaz sağı, məğlub edilsin yağı, azad et Qarabağı, qır erməni reşləri, Azərbaycan əsgəri. Bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir, bu qələbə müjdəsidir. Hər birimizin qəlbində müqəddəs bir gün, vətənə olan məhəbbət hissi yaşayır. Doğma vətənim Azərbaycan, müxtəlif fikirli və əqidəli, övladları birləşdirən yeganə anadır. O ana ki, heç bir övladları arasında fərq qoymur. Hamısını böyük məhəbbətlə öz avuşuna alır. Ağlamaqla dərdə çarə tapılmaz. Torpaq basmanda gözləmək olmaz. Qiyamətə şəhid qisası qalmaz. Çətin günlər gəldiyi gedər ötəndir. Muhovun o üzü bizim vətəndir. Vaxt gəldi qələbə çaldı ordumuz. Azadlığa çıxdı doğma yurdumuz. Yenilməz aslana döndü qurdumuz. Dağıldı düşmənin bərəsi, bəndi. Muhovun o üzü bizim vətəndir. Silahı məhəbbət, son sözü vətən. Şəhidlər göstərdi ölümləri ilə. Ölüm aşağıdır vətən eşqindən. Adımız dolaşdı bütün dünyanı. Çox da ki ağımız qara yolculda. Azadlıq yolunda ölümlərə də hazır oldu, göstərdi xalqa. Bu halk işimizdir. Ali baş komanda. Cənab İlham Əliyev millətlərinin ilə görüşən güclü ordumuz. Qısa zamanda üç rəngli bayrağımızı işğal altındakı şəhər və kəndlərimizdə dalğalandırdı. Çırpınırdın qara deniz, baxıb Türkün bayrağına. Çırpınırdın qara deniz, baxıb Türkün. Müqəddəs amala çatmaq üçün cəsur əsgər və hərbiçilərimizə inandıq. Yaralanan hərbi qulluqçularımıza şəfa diləyirik və şəhid olan vətən oğullarına Allahdan rəhmət diləyirik. Cənab Prezident İlham Əliyevin səsləndirdiyi kimi Qarabağ bizimdir. Qarabağ Azərbaycan. Birdir bizim hər halımız. Sevincimiz, melalımız, bayraklarda hilalimiz, Azerbaycan, Türkiye. Biz her zaman bir yerdeyiz, bir yerde olacağız. Biz, beraber, bak biz her biriz, şey bak böyle. Beraberiz, kardeşiz.
Türkiye bugün dünya çapında bir güçtür. Ve geçtikçe bu güç daha da büyür. Dostlar sevinir, istemeyenlerin de keyfi bozulur. Kalkın!